Azərbaycanda övladlığa uşaq götürən ailələrə müavinət veriləcək. Belə ki, 0-18 yaşda sağlamlıq imkanları məhdud uşaqları övladlığa götürən ailələrə 480, 3-18 yaşında olan və valideyn himayəsindən məhrum olan uşaqları övladlığa götürən ailələrə isə ayda 160 manat məbləğində vəsait ödəniləcək. Dövlət başçısının təsdiqlədiyi yeni qanun valideyn himayəsindən məhrum olan uşaqların övladlığa götürülməsinin stimullaşdırılmasına, bu kateqoriyadan olan uşaqlara qayğının artırılmasına hesablanıb. Qanun 2021-ci ilin yanvarın 1-dən qüvvəyə minir. Yəni 2021-ci ilin yanvarın 1-dən sonra övladlığa götürülən bu kateqoriyadan olan uşaqlarla bağlı valideynlərdən birinə təyin olunur. Müavinətin təyin olunması üçün əsas şərt övladlığa götürməklə bağlı məhkəmə qətnaməsinin qanuni qüvvəyə minməsidir və bundan sonra valideyn məhkəmə qətnaməsi əsasında müavinətləri almaq hüququna malikdir. Bu növ müavinətlərin də gələcəkdə, çox yaxın gələcəkdə proaktiv qaydada elektron şəkildə verilməsi həyata keçiriləcəkdir. Müavinətlər uşaq rəhmətə getdikdə, övladlığa götürmə ləğv olunduqda və uşaq xəbərsiz itkin düşmüş hesab edilişdə dayandırılır. Qanun qüvvəyə mindiyi vaxtdan ali, orta və peşə təhsili müəssisələrində təhsil alan valideyn himayəsindən məhrum olan uşaqlar ödənişli təhsil alarsa, onların təhsil haqqı dövlət büdcəsi hesabına ödəniləcək. Həmçinin sağlamlıq imkanları məhdud uşaqları övladlığa götürən şəxslərin hər hansı muzlu işdən vergi tutulmalı olan aylıq gəliri 200 manat məbləğində azaldılacaq. Deyək ki, ayda 1000 manat əmək haqqı alırsa, onun əmək haqqısının 200 manat məbləğində azaldılır, yəni vergi güzəşti tətbiq olunur və bundan sonra vergi tətbiq olunur. Bu da bir növ sağlamlıq imkanları məhdud olan uşaqların övladlığa götürülməsinin stimullaşdırılması məqsədi daşıyır. Önəmli məsələlərdən biri də övladlığa götürülən uşaqlara nəzarət mexanizminin tətbiq olunmasıdır. Nazirlik rəsmisi bildirdi ki, övladlığa verilən uşaqların hər birinə ayrı-ayrılıqda nəzarət olunur. Nazirlik uşaq övladlığa götürüldüyü ildə hər rüb, növbəti illərdə isə ildə bir dəfə olmaqla uşağın ailədəki vəziyyətinin, onun sosial-psixoloji inkişaf səviyyəsinin öyrənilməsi məqsədi ilə monitorinqlər həyata keçirir. Əgər neqativ hər hansı bir hal baş verərsə, bununla bağlı müvafiq, adekvat cavab tədbirləri görülür. Eyni zamanda lazım olduqda övladlığa götürmənin ləğvi ilə bağlı məhkəmə qarşısında iddia qaldırılır. Eyni qaydada nəzarət xarici ölkələrə və əcnəbilərə övladlığa verilən uşaqlara da tətbiq edilir. Buna isə ölkələrdə olan səfirlik və konsulluqların nümayəndələri nəzarət edir.